İskender raketlerinden istifadə ilə bağlı məlumatların Ermənistanda yenidən siyasi gündəmə gətirilməsi Serj Sarkisyanın təxribatıdır. Sarkisyan bu mövzunu ortalığa atmaqla əslində öz hakimiyyətinin Paşinyan hakimiyyətindən daha yaxşı olduğunu göstərməyə çalışıb. Yəni 2-ci Qarabağ müharibəsi dönəmində hakimiyyətdə Paşinyan yox, Sarkisyan olsaydı, o Azərbaycana qarşı mütləq İskender raket kompleksindən istifadə edərdi. İkinci məqsəd isə ondan ibarət idi ki, Paşinyanın mümkün cavabı Ermənistan ictimaiyyətində spekulyasiya predmetinə çevrilsin və Rusiya buna reaksiya versin. Həqiqətən də belə oldu. Paşinyan isə bu raketlərin istifadəyə yararsız olduğunu ictimaiyyətə publik şəkildə təqdim etdi və beləliklə gözləmədikləri halda, amma əslində isə gözlənilən olaraq Rusiyanın hərbi siyasi elitanın çox kəskin reaksiyasına səbəb oldu və nəticədə hazırda müşahidə etdiyimiz Ermənistandakı çox fəal demək, siyasi gündəm müəyyənləşdi. Ona görə də düşünürəm ki, məhz baş vermiş hadisəni İskender raketlərdən istifadə olunub-olunmaması məsələsini bu kontekstdə qiymətləndirmək lazımdır. Görünür bu təxribat, hərbi siyasi təxribat Ermənistanda nəyisə dəyişməyi hesablanmışdır və hazırda həmin prosesi biz müşahidə etməkdəyik. Millət vəkili qeyd edir ki, bu Rusiya hərbi sənayesi üçün prinsipial bir məsələdir. Yeni nəsil ballistik raketlər sisteminə aid olan İskender 2007-ci ildə Rusiya Federasiyası Silahlı Qüvvələrinin inventarına daxil olub, özlüyündə radarlardan qorunma qabiliyyətinə malikdir. Hərəkət trayektoriyası zamanı o tez-tez zigzaglarla öz hərəkət trayektoriyasını dəyişir, ancaq buna baxmayaraq idarə olunmaqla obyektdən ayrıldıqdan sonra hədəfi düzgün vura bilir və qoşa sistemli, yəni iki sistemli raket sistemidir. Birinin hərəkətə gəlməsindən dərhal sonra, bir dəqiqə sonra ikinci raket sistemi hərəkətə keçir və əsas itibarilə mülkü və hərbi infrastrukturu dağıtmaq üçün nəzərdə tutulubdur. Onun şəxsi heyətə qarşı istifadə edilməsi qadağandır ki, əslində Sarkisyan bunu tələb edirdi ki, Azərbaycan ordusunun cəmləşdiyi ərazilərdə bundan istifadə etmək lazım idi ki, bu özlüyündə cinayətdir və hərbi cinayəti təşviq etməkdir. Ona görə də mən düşünürəm ki, onsuz da növbəti mərhələdə biz ermənilərin törətdiyi hərbi cinayətlərlə bağlı müvafiq addımlar atacağıq. Bu addımlar planlaşdırılır və görünür, hadisələrin inkişafına uyğun olaraq bu məsələnin də həmin cinayətlər içərisində göstərilib və göstərilməməsindən bağlı qərar qəbul ediləcəkdir. Hərbi ekspert Ramil Məmmədov deyir ki, 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan ordusunun daha zəif olması, Azərbaycan ordusunun isə əksinə daha effektiv hücum əməliyyatları həyata keçirməsi Ermənistan hakimiyyətinə müharibə cinayətlərinə əl atmaqdan başqa yol qoymayıb. Beləliklə, onlar Qarabağ ətrafında olan yaşayış məntəqələrinə Smerç reaktiv yayılım atəş sistemlərindən raket zərbələri indiriblər. Ardınca isə Gəncə və Mingəçevir istiqamətinə R-17 Elbrus taktiki raket kompleksindən istifadə edərək zərbələr indirilib. Əlbəttə, Azərbaycan hava hücumundan müdafiə sistemləri bu zərbələrin qarşısını alıb, yəni 5 mümkün raket zərbəsinin 4-ü zərərsizləşdirilib. Amma bu zərbələr Azərbaycanda mülki insanların tələfatı ilə nəticələnib. İskəndərlə bağlı, İskəndərin istifadəsi ilə bağlı məsələlər isə sual yaradırdı. Nəyə görə Ermənistan İskəndərdən istifadə etməyib? Əlbəttə ki, bununla bağlı informasiyalar Ermənistan tərəfində gizlin saxlanırdı, lakin çox maraqlı bir haldır ki, Ermənistanın keçmiş prezidenti və hazırki baş nazir arasında olan gərginlik, konflikt bu informasiyanın üzə çıxmasına səbəb oldu. Müharibə aparan tərəflər hərbi bazalar və hərbi təyinatlı obyektlərə hər hansı bir zərbə endirmək üçün demək olar ki, istənilən silah və texnikadan istifadə edə bilərlər. Lakin bunun mülkü insanlara qarşı, yaşayış məntəqələrinə qarşı istifadə edilməsi istənilən halda cinayət hesab olur. O cümlədən də İskender raket kompleksinin Azərbaycanın yaşayış məntəqələrinə istiqamətlənərək atılması və bunun belə deyək də, bir effektiv nəticə verməməsi. Ümumiyyətlə, söhbət ondan gedir ki, İskender raket kompleksinin Azərbaycanın yaşayış məntəqələrinə qarşı istifadə edilməsi bu hərbi cinayətdir, müharibə cinayətidir və bu məsələ ilə bağlı mən düşünürəm ki, beynəlxalq məhkəmə instansiyaları öz reaksiyasını bildirməli. Mən hesab edirəm ki, 44 günlük vətən müharibəsində ümumiyyətlə Ermənistanın bu müharibə cinayətlərinə, söhbət yaşayış məntəqələrinə atılan
reaktiv və taktik raket komplekslərindən, kasetli bombalardan, bunların hamısı, hər biri araşdırılmalıdır və bunlara bir reaksiya bildirilməlidir, cavab verilməlidir və Ermənistanın hazırki rəhbərliyi və hərbi rəhbərliyi bu məsələ ilə bağlı cinayət məsuliyyətinə cəlb olunmalıdır. Hər hansı bir sanksiya tətbiq olunmalıdır Ermənistana qarşı. Hərbi ekspert Paşinyanın İskəndərlə bağlı açıqlamasını onun qeyri-peşəkarlığından irəli gəldiyini deyir. Çünki Ermənistanın başnaziri burada həm keçmiş prezident Serj Sarkisyanı, həm də Rusiyanı ittiham edirdi. Sarkisyanı ona görə ki, bütün satın almalar məhz onun hakimiyyəti dövründə həyata keçirilmişdi. Rusiyanı ona görə ki, İskəndər raket kompleksinin istehsalçısı məhz bu ölkədir. Beləliklə də Paşinyan ya bilərəkdən, ya da bilməyərəkdən Ermənistan cəmiyyətində anti-Rusiya fikirlərinin daha da qabarmasına səbəb olub. Xatırladaq ki, Ermənistanın başnaziri Nikol Paşinyan sabiq prezident Serj Sarkisyanın 2-ci Qarabağ müharibəsində Azərbaycana qarşı İskəndər raketlərindən istifadə etməməsi barədə ittihamlarına cavab verib. Paşinyan Ermənistanın Azərbaycana qarşı İskəndər əməliyyat taktiki raket sistemindən istifadə etdiyini, lakin raketlərin partlamadığını bildirib.